Qubanın Kürkün kəndindəyik. Təxminən 400 nəfərə yaxın əhalisi olan bu kəndin qədim tarixi var. 1830-cu illərdə Şeyx Şamil ilə Türklərin Birləşmiş Qoşunlarının Çar Rusiyası ordusu ilə döyüşü zamanı bu kənd dağıdılıb və əhalisi kəndi tərk etmək məcburiyyətində qalıb. Sonradan, yəni təxminən 30 il sonra, 1860-cı illərdə kəndin əhalisi yenidən öz atababa yurduna qayıdıb. Kürkün kəndi Quba rayonunun Alpan İnzibati Ərazi Vahidliyi tərkibindədir. Qusar mayılı düzənliyində yerləşir. Tədqiqatçıların fikrincə, kürkün sözü yüksəklik yamacı mənasını bildirir. Yaşayış məntəqəsi təbii coğrafi mövqeyinə görə belə adlanıb. Kürkün kəndi nəinki Qubanın, həm də Azərbaycanın ən qədim kəndlərindəndir. Tarixi Qafqaz Albaniyası dövrünə gedib çıxır. Dəniz səviyyəsindən 2500 metr yüksəklikdə yerləşir. Bu kənd Azərbaycanın ən səfalı güşələrindən biridir. Son dövrlər Qubanın digər yaşayış məntəqələri kimi Kürkün kəndinin sosial iqtisadi inkişafının daha da sürətləndirilməsi, sosial məsələlərin həlli, əhalinin yaşayış vəziyyətinin daha da yaxşılaşdırılması istiqamətində rayon icra hakimiyyəti tərəfindən məqsədyönlü tədbirlər həyata keçirilir. Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev növbəti səyyar görüş qəbulu Kürkün kəndində keçirib. Çox geniş miqyaslı rayonumuzda işlər gedir hal-hazırda və bu təkcə rayon mərkəzində deyil, hətta bütün dağ kəndlərimizə də aiddir. Bütün kəndlərimizdə quruculuq, abadlıq, yol infrastruktur işləri aparılır. Heydər Əliyev prospektindən sonra ən böyük prospekti olan Vaqif prospekti bu yaxın günlərdə inşallah planlaşdırırıq biz idarə müəssisə rəhbərlərinə birgə. Yəni 15 iyun qurtuluş gününə həmin prospektin də cəmaatımızın, xalqımızın istifadəsini verəcək. Onda, orada da çox gözəl infrastruktur yaranıb. Orta xəttdən işıqlanma dirəkləri gedir. Yəni, ən gözəl rayonumuzun ən gözəl prospektlərindən hesab edirəm biri olacaq. Kənd sakinlərini dinləyən icra başçısı əhalini maraqlandıran məsələlərə aydınlıq gətirib, mövcud sosial qayğıların həlli məqsədi ilə aidiyyatı qurumların rəhbərlərinə tapşırıqlar verib. Kürkünlülər bu cür səyyar görüş qəbullarının əhəmiyyətini yüksək qiymətləndirərək razılıqlarını ifadə ediblər. Quba rayonumuzda əl atıb görülən işlərdən çox gözəl bağça tikilişi olub. Quba daxili yolların çəkilişini görürük. Pınarlıq yolunun tez başlanır, tez də gəlib belə sürətlə inkişafını görürük. Bilirik ki, biz payızın, qışın gəlib çatacağına o yollarda təmin olub bütün cəmaatın istifadəsinə veriləcək. İnşallah. Heç birinə razıçılıq cəmaatımızdan. Mənə elə gəlir ki, yuxarı kəndlərində heç birindən də olmadı. Səyyar görüş qəbulda son dövrlər Quba rayonunun sosial-iqtisadi inkişafı, yol infrastruktur, tikinti quruculuq, abadlıq sahələrində mühüm tədbirlərin həyata keçirildiyini bildirən icra başçısı Ziyəddin Əliyev onu da xüsusi vurğulayıb ki, bugün dövlət başçımız İlham Əliyevin müvafiq qurumlar qarşısında qoyduğu əsas vəzifələrdən biri kənd həyatının daha da canlandırılması, kənd əhalisinin yaşayış səviyyəsinin daha da yüksəlməsi istiqamətində səyləri yüksəltməkdir. Kənd cəmaatı çox belə xoşhal oldu. Eyni zamanda görülən işlər də artıq göz qarşısındadır. Allah prezidentimizdə razı olsun. Deməli, son dövrlərdə az bir müddətdə böyük bir tarixi işlər görülüb. Qeyd edək ki, Qubanın Kürkün kəndində keçirilən səyyar görüş qəbulda əsas müzakirə mövzularından biri də turizmin, xüsusən də kənd ekoturizminin inkişafı perspektivi oldu. Kürkün kəndinin füsunkar təbiəti var və bu da onu deməyə əsas verir ki, Kürkün kəndinin turizm potensialı yüksəkdir.